Rayonda turistlerin istirahəti məqsədilə Yuxarı Çardaqlar kəndində Pəri qalasına, Car kəndinin çay kənarı gəzməli, görməli yerlərinə, o cümlədən Çingöz qalaya, şəhər ərazisinə və qonşu rayonlara olmaqla 4 marşrut üzrə gəzintilər təşkil edilib. İstirahət günlərində Heydar Parkında yerli incəsənət ustalarının iştirakı ilə keçirilən konsert proqramları da qonaqlar tərəfindən maraqlı qarşılanır. Ümumilikdə isə rayonda olan turizm potensialının demək olar ki, hələ çox az hissəsi istifadə olunmaqdadır. Rayonun Qarqay, Qaz, Qımcımaq, Ələsgər, Meşleş və başqa dağ kəndlərində yaşıl turizmi inkişaf etdirməklə Zaqatalanın təbii potensialını nəinki respublikada, hətta bütün dünyada tanıtmaq olar. Rayonda turizmin inkişafı məqsədi ilə hazırlanan yeni layihədə bu və başqa məsələlər öz əksini tapıb. Layihə çərçivəsində tarixi abidələr əsaslı şəkildə təmir olunacaq, bərpa olunacaq. Car kəndində mikro layihələrin verilməsi daxil edilib. Layihəyə əsasən şəhərin əksər küçələrinin keçmiş tarixi görkəminin bərpası da bu sahənin inkişafına öz töhfəsini verəcək. Layihə əsasən gördüyünüz bu ərazidə Kəbolba kəndi və Zaqatala şəhərini birləşdirən yeni yolun inşa edilməsi nəzərdə tutulub. Zaqatalada qeydiyyatda olan 11 oteldən 6-sı Mədəniyyət və Turizm Nazirliyindən rəsmi lisensiya alıb. Rayona gələn qonaqlar otellərlə yanaşı yaşıl turizmə də üstünlük verirlər. Qiymətlərə gəlincə bir nəfərin bir gecəlik qalmaq xərci 15 manatdan 80 manata qədər dəyişir. Ötən il rayona gələn xarici və yerli turistlərin sayı rəsmi statistikaya əsasən 5000 nəfərdən çox olub. Təxminlərə görə bu rəqəm 20000 nəfəri ötüb. Bu ildə bu rəqəmin yetərincə olacağı gözlənilir. Pərvanə Mustafayeva, Vüsalə Carçiva, Bəşir Rəhimov, Kanal X Xəbər.